Sevil ve Sevinç bacılarının Instagram hesabında paylaştığı foto kızğın müzakirəyə səbəb olub. Biqaz xəbər verir ki, foto izləyicilər arasında fikir ayrılığı ilə nəticələnib. Onların bir qismi fotonu bəyənsə də, digər bir qismi tənqid edib. Hətta rəylərdə bacıların Eurovision mahnı müsabiqəsinin qalibi Kançida virusda da bənzəməsi barədə fikir də öz əksini tapıb.